Orada oxuyanda nə yeyəcəm? Bu sualı çox eşidirik əslində. Narahat olduğu məqamlardan biri də, yəni orada yemək problemidir. Amma bunun üçün narahat olmağa dəyməz. Çünki Çində oxuyan xarici tələbə sayı yetəri qədər çoxdur və bunlar hamısı nəzərə alınır. Təbii ki, indi dinindən asılı olaraq da insanlar, yəni tələbələr də kateqoriyalara bölünür və bunları bütün universitetlər demək olar ki, artıq bunu düşünür. Bəzi kampuslarda hətta müsəlmanlar üçün halal food yeməklər və eyni zamanda da bəzi özbək yeməkləri, bəzi ölkələrin də yeməklərini görə bilərsiniz. Yəni bunun üçün heç narahat olmağa ehtiyac yoxdur. Çin dili bilməsəm orada çətinliyim olacaqmı? Bəli, olacaq. Təəssüf ki. Çünki Çində əhalinin demək olar ki, böyük hissəsi ingiliscə bilmir və siz orada ünsiyyəti keçmək üçün Çin dilindən istifadə etməli olacaqsınız. Təbii ki, bu kampus içi və yaxud da universitetdə heç bir çətinliyiniz yaranmayacaq. Yəni orada ingilis dilində siz müəllimlərinizlə və yaxud da tələbə yoldaşlarınızla əlaqə saxlayacaqsınız. Amma artıq bu təhsildən kənar, yəni fəaliyyətlərinizə qalırsa, hər hansı bir sosial aktivitənizə qalırsa, o zaman Çin dili bilməniz hər hansısa bəzi məqamlarda məcburi ola bilər. Əgər Çinə qəbulunuz varsa və yaxud da Çinə getməyi həqiqətən də istəyirsinizsə, düşünürəm ki, bir ay öncədən Çin dili öyrənməyə başlaya bilərsiniz ki, bu sizin işinizi daha da asanlaşdırar və eyni zamanda bəzi universitetlərin özünün də tərkibində Çin dili pulsuz Çin dili kursları və dərslikləri də olur ki, siz onlara da qatıla bilərsiniz.